Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən Abdullah Etibar Şuxullaoğlu, 1962-ci il təvəllüdüm. Mənim aman zaman özüm İstansu Sumqayıt 39 nömrəli evdə yaşayıram. Bir oğlum var idi, aman zaman gözümün ağı qarası bir oğlum var idi. 2014-cü ilin yanvarın 25-də hərbi xidmətə yola saldım ona. 2014-cü ilin avqustun 1-də şəhid oldu. Hara mən müraciət, haralara müraciət elədimsə, heç biri mənim bir dərdimə bir çarə tapmadı. Hətta mən çox yerlərə məktub yazdım. Çox yerlərə müraciət elədim, Eldar Əzizov yoldaşa. Ondan sonra Zakir Fərəcova, kiftansalar da məndədir. Hamısını saxlamışam. Özüm yeni Azərbaycan Partiyasının üzvüyəm. İlham Əliyev, Prezident İlham Əliyevə mən məktub yazdım. Bilirəm ki, o məktub ona çatmıyor. Yəni, necə çatmıyor? Bilirəm ki, bizim Prezidentimiz çox qayğı çək bir insandır. Yəni ki, əgər məktub ona çatsaydı, mənim dərdimə bir çarə tapardı. İndi mən evlə əlaqədar bu sənədi verdilər mənə. Zakir Fərəcov cənabları verdi mənə bu məktubu. Sərəncamı. Haram müraciət gelmişəmsə, özləri dedi mənə ki, biz özümüz sənə xəbər verəcəyik, özümüz xəbər göndərəcəyik. Hələ bugünkü günə qədər bir xəbər verilməyir mənə. Sonra Eldar Əzizov yoldaşa ev barəsində, məktəb barəsində ki, məktəbin adını Sumqayı Şəhər 43 nömrəli sayılı, 43 sayılı məktəbi oğlumu Şahid Hüseynin, Abdullah Hüseynin adına verilməyi barəsində dəfələrlə ərizə vermişəm. Hələ bir məktub, bir xəbər çıxmadı. Yəni o məktəbi 43 sayılı məktəbdə həm məktəbin birinci şəhidi, həm də qəsəbənin birinci şəhidi. Baxan yoxdur. Bilmirəm niyə görə. İş barəsində Sabit Qurbanov cənablarına mən dəfələrlə yazmışam. Bir cavab, müsbət cavab almamışam. Sonra Əli Əhmədov cənablarına mən məktub yazmışam. Sonra Səlim Müslimova müraciət eləmişəm. Heydər Əliyev fondunun vitse prezidenti xanım Mehriban Əliyevə müraciət eləmişəm. Bilirəm ki, bu məktubları heç biri onlara çatmıyor. Ona görə də mənfi cavab almış. Kimin 14-cü ilin iyunun 26-cı silahlı qüvvələr günü münasibətilə mənim uşağım Fəxri Fərman alır. Özü idmançı olub, kimi Dostum. 2007-ci ildə Fəxri Fərman alıb Sumqayıt üzrə 2-ci yeri tutduğuna görə yəni, mənim müraciətim budur ki, 43 sayılı məktəbin adı, Sumqayıt şəhər 43 sayılı məktəbin adını Şəhid Abdullah Hüseyn Etibar oğluna adına versinlər. İşlə təmir eləsinlər məni, bir də şəraitimi, ev şəraitimi bərpa eləsinlər. Mən dəfələrlə müraciət eləmişəm, heç bir cavab da almamışam. Yəni, özüm bir səval adamam. Yəni, mən doğru dildə müraciət eləyirəm bizim prezidentimiz və ailə başqan komandamız İlham Əliyev cənablarına müraciət eləyirəm. Xahiş eləyirəm ki, mənim dərdimə bir çarə qursunlar.